YouTube kanalımdan herkese salam. Bugün mən çox dadlı, ləzzətli və ən əsası da şirniyyatlarda və proqlarda hazırlanan, bulqularda içlik kimi istifadə olunan qatı cemin hazırlanmasını sizə göstərmək istəyirəm. Bugün mən hazırlayacağım alma cemi. Çox asan, çox rahat, çox sadə bir halda hazırlanır və əsl şirniyyat cemidir, yəni İstədiyiniz bütün şirniyyatlarda gözəl bir şəkildə istifadə edə bilərsiniz. Qatılığına da, rənginə də və dadına da söz ola bilməz. Gördüyünüz kimi. Əsil, belə deyim, piroq və bulqularda içlik kimi istifadə edə biləcəyiniz mühtəşəm bir cem oldu. Alma cemimizin hazırlanmasına keçməmişdən öncə kanalıma abunə olub, videonu like edib kanalıma dəstək olmağı unutmayın. İndi isə keçək alma cemimizin hazırlanma qaydasına. Alma cemimizi hazırlamaq üçün mən yaşıl, nə çox şirin olmayan, nə də çox turş olmayan yaşıl almalardan istifadə etdim. Təbii ki, zövqdən asılıdır, amma yaşıl almaların cemi həqiqətən də çox gözəl olur. Almalarımızı ilk öncə gözəl tərtəmiz su ilə yuyuruq. Çöplərini, tumunu, içini, qabıqlarını təmizləyirik. Təmizlədikdən sonra içi tərtəmiz təmizlənməlidir ki, bişən zaman problem olmasın. Daha sonra tiorkanın nazik gözündən, xırda gözündən bütün almalarımızı elə bu qazan içərisinə tiorkadan keçirirəm. Daha sonra almalarımızın üzərinə şəkərini tökürəm. Çalışın, cemləri hazırlayan zaman çox şəkərdən istifadə etməyin. 3 kilo almanı təmizlədim, 2 kilo yarım alma alındı və 160-170 qram şəkərdən istifadə etdim. Şəkər çox olmasa daha yaxşı olar. Yəni, normal olmalıdır ki, sonradan xarlama baş verməsin. Daha sonra qazımızın altını yandırırıq və vamxoddan şəkərimizin ərməsini gözləyirik. Şəkərimiz əridi. Şərbət halına gəldi və demək alma cemimiz rəngini dəyişənə qədər, yəni almalarımız rəngini dəyişənə qədər qoyuruq, vamxodda bişir. Daha sonra qazımızın altının xodunu biraz artırırıq və yenidən bişməyə qoyuruq. Ta ki, rəngi dəyişənə qədər. Üzərində çıxan köpükləri mütləq bir şəkildə yığmaq lazımdır ki, dadına heç bir təsir göstərməsin, yəni dadını pisləşdirməsin. Köpüklərimizi yığdıqdan sonra blender vasitəsi ilə almamızlı alma cemimizi blenderdan keçiririk, ta ki cem halına, qarşı halına gələnə qədər. Gördüyünüz kimi çox pürüzsüz bir haldadır. Və budur, artıq alma cemim hazırdır. Tam öz rəngidir, heç bir rəngləndirmə üçün, rənginin bu cür olması üçün heç bir qatqıdan istifadə etmədim. Tam öz rəngidir, çox gözəl də alındı. Həqiqətən də bu reseplə hazırlasanız, əmin olun ki, bu cür alma ceminiz hazır olacaq. Daha sonra alma cemimizi stilizə edilmiş bankalarımıza yığırıq. Həmişə dediyim kimi, qış hazırlıqlarında nə qədər təmiz olsaq, o qədər də etdiklərimiz boşa getməz. Bankalar da, qapaqlar da təmiz olmalıdır və istifadə etdiyimiz meyvə tərəvəz də təmiz yuyulmalıdır. Təmiz olduğu zaman inanın ki, qışa çox sağlam şəkildə qalacaqlar. Və budur, alma cemim hazırdır.
və sizə bir əsas puf nöqtə demək istəyirəm. Qapaqları bağladıqdan sonra görsəz ki, qapaq yuxarıya doğru qalxıb, demək ki, qapaqların bağlanmasında böyük bir problem var. Hava keçdiyi üçün bu baş verdi. Qapaqları əgər mümkünsə açıb yenidən bağlayın. Yox, əgər çökmə yaranarsa, demək qapaqlar çox gözəl bağlanıb, heç bir problem yoxdur. İnşallah ki, bəyənərək izlədiyiniz bir video olar. Bəyənsəz, like edib kanalıma dəstək olmağı unutmayın. Hələlik.